Hindistan Müdafiə Naziri deyib ki, biz Pakistanda yerləşən terroristlərə zərbələr indiririk. Heç bir Pakistan hərbi bazasına zərbə indirmirik. Sən nə bilirsən? Bir ovuc harda olduğunu nə bilirsən? Pakistan öz hava məkanını 48 saatlıq bağladı. Pakistan yaralıları atıblar mənə. Pakistanda qadınlar, çocuqlar yaralanıbdır. Yaşlı kişilər, qadınlar, körpələr. Pakistan qisas əməliyyatına başladı. Pakistan Hindistana zərbələr endirir. Təcili Pakistan ordusu Hindistana qurudan hücuma keçdi. Pakistan ordusu Hindistana qurudan hücuma keçdi. Trump deyib ki, Hindistanın Pakistana zərbəsi biabırçılıqdır. Trump deyib ki, Hindistanın Pakistana zərbəsi biabırçılıqdır. Hani deyirdim Pakistanı Hindistanın yanında olacağım? Ay ki, bunlarınki savaşa soxana kimidir. Savaşa soxana kimi. İnsan sayı azalmalıdır. Qlobal istiləşmə, aləm dəyib bir-birinə. Bu planet təhlükədədir. Bu planetin zənginliklərindən istifadə edərək galaktikada 3 dənə insan yaşamalı planet tapıblar. Planet tapıblar. 3 dənə planet. İnsanlar ora köçürülməlidir. Bir hissəsi. İnsanlar azalmalıdır. Pulları olan başqa planetlərə köçəcək. Nələr olacaq. O xoş günləri biz görməsək də balalarımız görəcək. Birinci dünyada insan sayı azalmalıdır. Dünyanı xilas eləmək üçün. Birbaşa qlobal istiləşmə bununla bağlıdır. Birbaşa planeti təhlükəyə salan insanların sayının çoxalmasıdır. 3 milyard insan planetə təhlükə yaratmır. 8 milyardı keçibdir. İki devlətdə, təkcə Çinlə Hindistanda dünyanın yarısı iki devlətdədir. Deməli, Mossad mesajında İsrailin Hindistanın yanında olduğunu açıqladı. Pakistanın Lahor şəhərində güclü partlayışlar baş verdi. Hindistan-Pakistan sərhədində güclü partlayış səsləri eşidilir. Bla separatçı qrupu vəziyyətdən istifadə edərək Pakistanda bir neçə ərazini ələ keçiribdi. Bla separatçı qrup bilmirəm kimdir. Bir körpə və bir qadın da daxil olmaqla Pakistanda bir sıra Pakistanlı mülki vətəndaşın təsdiqlənib. Biri körpə uşaq, biri qadın olmaqla çoxsaylı insanların ölümü təsdiqləndi. Pakistan televiziyası, Pakistan rəhbərliyi deyib, Hindistan qəti və əhatəli hər tərəfli cavabını alacaq. Hindistan ordusunun Pakistanın dərinliklərindəki ərazilərə hücumları ilə eyni vaxtda Bəlluc Azadlıq Cəbhəsi tanınan Bla separatçı qruplaşması Manquş bölgəsində fəallaşaraq Pakistan ordusunun quru qoşunlarına hücumlar həyata keçiribdir. Baxın, deməli, qruplaşmasının dalında Hindistan dururmuş. Pakistan mediası bildirir ki, Pakistan qırıcıları tezliklə öz hava bazalarından geniş şəkildə uçacaq. Bildirilir ki, Hindistana qarşı əks hücum uzun mənzilli qanadlı raketlər yüklənibdir. Əks hücum planı hazırdır. Hər iki tərəfdən artilleriya atəşi hazırda bir-birinə doğru davam edir və dayanmır. Toplar, minamyotlar dayanmır. Lakin Hindistan hücumları daha şiddətli idi. Pakistan televiziyası hücuma start verildi. Pakistan televiziyasına budur bax. Bu nə deməkdir? Hücuma start verildi. Pakistan hücuma start verdi. Televiziyalarda yazıldı. Pakistan Hindistan tərəfdən 5 fərqli yerə hücum edildiyi bildirilir. Pakistan Hindistan tərəfindən 5 yerdən hücum edildiyi bildirilir. Kotli, Əhmədpur şərqi, Müzəffərabad, Bağ və Tələbə istiqamətlərindən hücum edib. Kəşmir nəzarət xətti boyunca şiddətli döyüşlər artır. Hindistan
Şirinaqardakı hava bazasının hədəfə alındığı barədə qeyri-rəsmi xəbərlər var. Hindistanın hava hərbi bazası, təyyarə bazası hədəf alınıb Pakistan tərəfindən, elə deyilir. Pakistan raketləri Hindistana atılıbdır. Hazırda Pakistan ordusu və hava qüvvələri cavab verir Hindistana, hazırda Hindistanı vururlar. Pakistan aşağıdakı yerlərə cavab verir. Kupvara, Baramulla, Bandipora, Poonch, Rajori, Kargil, Leh, Akhunur. Pakistan qırıcıları Hindistan səmasında bombardıman eləyir. Bellucanın Kutch rayonunda, Zomoran bölgəsində, Kutanda Pakistan ordusunun nəzarət buraxılış məntəqələrinə snayper hücumları nəticəsində Pakistan əsgərlərindən həlak olanlar var. Hücuma görə məsuliyyəti Bəllucistan Azadlıq Cəbhəsi Belev öz üzərinə götürdü. Hücuma görə. Hindistan hücumu başlayandan Bəllucistan Azadlıq Cəbhəsi də müxalif bölgələrdə Pakistan ordusuna qarşı fəaliyyətə başlayıbdır. İndi Pakistan iki cəbhədən mübarizə aparmalıdır. Bir, Hindistanla döyüşməlidir. Bir də orada bir şeylər var, nədir o? Bu Hindistana bağlı qruplaşması. Pakistan mediası iki Hindistan qırıcısının Pakistan tərəfindən vurulduğunu iddia edir. Pakistan quru və hava qüvvələri Pakistan quru və hava qüvvələri Hindistana hücum edib. Pakistan səmai uçuşdan başlayıb. Hindistan Müdafiə Nazirliyinin sözçüsü deyib, Pakistan ordusu sərhəddən ayrı seçkilik etmədən atəş açır. Pakistan deyir, ayrı seçkilik etmədən atəş açır. Xəbər mənbələrinə görə Pakistan Kəşmirdə Hindistan helikopterini də vurdu. Baxa görün, burada xəritəyə baxaq bir. Deməli dostlar, Pakistan hava məkanını bağlayıb. Görürsünüz, Pakistan tərəfdə nəsə yoxdur. Hava məkanını bağlayıb. Hindistanın bir hissəsində hava məkanı açıqdır. Yəqin ki, orada bağlanacaq. Çox güman ki. Təxminən 1000-1500 kilometrədə təyyarə yoxdur. Hindistan Müdafiə Nazirliyinin sözçüsü deyib, Pakistan ordusu sərhəddən ayrı seçkilik etmədən hədəf alır. Xəbər mənbələrinə görə Pakistan Kəşmir... aydın məsələn. Bax, sonra nə xəbərlər var? Bax, görək. Pakistan ordusu Hindistanın zərbələrinə görə intiqam prosesinə başladı. Pakistan Silahlı Qüvvələri hazırda Hindistana qarşı hücum əməliyyatları keçirir. Hərbi bazalara zərbələr endirir Pakistan. Türkiyənin 6C-130 hərbi nəqliyyat təyyarəsi Pakistan İslamabad şəhərinə eniş etdi. Türkiyə təyyarələri eniş etdi, yəqin ki, Bayraktara, Akıncıya, yəqin ki, müasir o Bayraktar, Akıncı, belə silahlara ehtiyac var, yəqin ona görə. Pakistan və Hindistan orduları arasında ağır döyüşlər iki ordu arasında başladı, baxaq. Dəyərli həmvətənlərim, belə Pakistanla Hindistan da döyüşə başladı. Əlbəttə ki, dünya savaşı buradan başlamadısa 3 ildə, gizli gedir amma açıq başlamadısa o tərəfdən 100% başlayacaq dünya savaşı. Təsdiqləndi artıq, Pakistan, Hindistan sərhəddində quru əməliyyatlara başladı. Pakistanın döyüş qabiliyyəti çox üstündür, onu deyimsə, çox üstündür döyüş qabiliyyəti Pakistanın. Hərbi təlimləri, müasir silahları
çox üstündür. Üstəlik Türkiyənin çox saylı bayraqlarına, Türkiyənin çox saylı akıncılara, sihalarına, İHAlarına çox saylı ehtiyac olacaq. Mən belə düşünürəm ki, deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, budur, efirimizi 3400 adam izləyir. Həqiqi proqramla 3400 adam izləyir efiri. Budur, bu dəqiqələrdə 3400 adam izləyir. Başqa günlərə nisbətən bugün efirimizi izləyən niyə azdır? Çünki efirə saat yarım gec çıxdım. Efirə saat yarım gec çıxdım və bugün dünənki hərbiçi dostlarımı da zəng eləyirlər efirə qoşmaq istəmirəm. Yəni buradan deyirəm ki, bugün söz vermişdim qoşacağım. Amma ki, üzürlü hesab eləyin, sabah qoşaram. Çünki bugün müəyyən məsələlər oldu, ona görə eləyə bilmədim. Və dəyərli həmvətənlərim, mən də sizin kimi Pakistan-Hindistan döyüşünü izləyəcəm. Hindistan uduzmamalıdır. Azdan az gedər, çoxdan çox gedər. 2 milyarda yaxın Hindistan əhalisi var. Azdan az gedər, çoxdan çox gedər. Bu birincisi. İkincisi, o örgütlərinə də 2 dənə bayraqlar lazımdır. 2 dənə bayraqlar gecə görmə cihazlarından elə o hissəni, başını qaldıran təhvəli məhv eləsin, o Hasan şeydir. Bir batalyon qədər nə ayıracaq. Amma əsasən müasir texnika, texnologiya gücü verməlidir. Deməli, gücü verməlidir Hindistan ərazisinə. Artıq 2 ölkə, birinci Hindistan, ikinci Pakistan hücum əmri verdi. Birinci Hindistan verdi, ikinci ona cavab olaraq Pakistan verdi. Amma mən də qabiləmsə deyirəm ki, dəyərli həmvətənlərim, savaşı başlayan tərəf çox vaxtı uduzur ha. Savaşı başlayan tərəf çox vaxtı uduzur. Çox uzatmayacağım. Zaten efirimizi gec başladı. Çox üzr istəyirəm. Tofiq Yağqulu barədə. Deməli, Ukrayna ordusundan möhtəşəm irəliləyiş var. Ukrayna ordusundan möhtəşəm irəliləyiş var. Ukrayna ordusunu buradan alqışlayıram. Keçdik burada 9 maya görə İlham Əliyev getməmək üçün xəstəliyə vurdu özünü. Qaldı ümumiyyətcə 9 may, şəxsən mənim aləmimdə 9 may nəinki Podsovet məkanı, nəinki Rusiya, dünyanın matəm günüdür. 9 may dünyanın matəm günüdür. Kaşka 9 mayda Ruslar qalib gəlməyərdi. Kaşka. Və Rusların qalib gəlmə məsələsi Ukraynalıların cəngavər kimi döyüşməsi sayəsində oldu, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Almaniya kansleri seçildi, bundan danışdıq. Almaniya kanslerini seçdi. Çox da dəyərli, şərəfli bir insandır, bacarıqlı insandır. Və Almaniyanın kansleri artıq birinci oxunuşda nələrsə oldu, 2 partiya gəlməmişdi. Səs verməni dayandırdı. Ruslar sevindi. Ancaq daha sonra dəyərli həmvətənlərim, necə deyərlər, pauzadan sonra ikinci səs vermədə Friedrich Merz qələbə qazandı və Ruslar çox məyus oldu. Ruslar biabır oldu. Rusların ümidləri puç oldu. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Çox dəhşət oldu. Və düzdür, Polşada müxalifət var orada. Avropa Birliyinin bayrağını yandırdı. O namizəd olmaq istəyən adam. Avropa Birliyinin bayrağını yandırdı, nə bilim, neyindən qaldı Polşada. Amma narahat olmuyor. Onlar hakimiyyətə gələsi deyil. Dəyərli həmvətənlərim, bir balaca Polşanın rəhbəri ağıllı hərəkət eləyir. Bu seçkilər öncəsi
müharibə zat girəcəm, vuracam, dağıdacam demədi. Tam əksinə müdafiə olacam dedi. Niyə? Bu qara cəmaat müharibədən qorxaq, yəni bu sadə insanlar səsini kaybetməsin. Sadə insanlar müharibədən qorxub o tərəfə səs verər. Ona görə dəyərli həmvətənlərim, dəyərli soydaşlarım belə. Qaldı Avropa Birliyinin bayrağını yandırmaq. Zaten Polşanın ərazilərinin yarıdan çoxu Almaniya əraziləridir. Yəni o düz hərəkət eləmədilər, müxalifət düz hərəkət eləmədi rəhbəri. Prezidentliyə namizəd müxalifət rəhbərinin Avropa Birliyinin bayrağını yandırmaq çox yanlış bir hərəkətdir. Zaten o seçilməyəcək. Zaten o hərəkət elə daha da yeni hakimiyyətə rəğbəti artıracaq. Yəni cəmaat, bütün millət, hər tərəf istəyir Avropaya tərəf geçsin. Rusiya dağılmış, Rusiya tərəf kimdir getmək istəyir? İlham Əliyevdən başqa. İlham Əliyev də gördü ki, açıqca dedilər səni öldürəcəklər. Elə Ruslar özü öldürəcəksən. Rusiya tərəf öldürəcəksən. Vəssalam. Putinə yaxın olan adamlar, Putinin sirrini bilən adamlar, Putinin sonu çatana kimi hamısı məhv olmalıdır. Uzun sözün qısası, pişiklərim də acıb, sağ olun, salamat qalın. Sağ olun, salamat qalın, var olun. Sabah gözəl yayımla, vaxtından da qabaq sizin xidmətinizdə olacağam. Sağ olun. Tofiq Yaqubliyə Allahdan şəfa, Allahdan necə deyim, möhkəmlik arzulayaq. Yəni İlham Əliyev ölüm fərmanını veribdir. Hər nəysə, Tofiq Yaqubliyə bir şey olsa, ya məni vursalar, yaralı belə olsam, gecə ilə silahlarla qalxın meydanlara. Sağ olun, salamat qalın.